Hazırda dünyada virusların yayılmağı ilə bağlı onlara qarşı peyvəndlərin vurulması mövzusu gündəmdədir. STV xüsusi xəbərin qonağı olan Türkiyəli Profesör Dr. Ateş Kara bildirib ki, hətta bəzi inkişaf etmiş ölkələrdə peyvənd məcburidir. Fransa'da, İtalya'da, Amerika'nın belli bölgelerinde, eyaletlerinde aşı zorunlu. Çünkü şöyle bir şey var, aşı çok koruyucu, çok etkili, çok güçlü ama aşılar hiçbir zaman aşıyı olan 100 çocuğun 100'ünde korumaya olmayabiliyor. Aşıyı yaptığımız çocukların 99'u korunuyor mesela kızamıkta. Ama bazı aşılarda bu rakam 95 oluyor. 5 çocuğa aşı yapsak da tam koruyamayabiliyor. Profesör həmçinin öz ölkəsində valideynlərin uşaqlara peyvənd vurdurması ilə bağlı məsələyə də toxunub. Türkiyədə də açıkçası aşıların uygulanmasında çok büyük rakamlara ulaşıyoruz biz. Genel anlamda baktığımız zaman özellikle de çocuklardaki aşılarda %96, %97 gibi rakamlarımız var. Bu çok büyük ama amaç da bir tüm çocukları koruyabilmek. Burada biraz aşıyla ilgili tereddütü olan anneler olabiliyor, babalar olabiliyor ve özellikle de bazen nasıl söyleyelim, çok doğru olmayan veya farklı şekilde nasıl denilir saptırılan, aslında doğru söylediğiyken biraz böyle çevresinden dolaşılarak saptırılan bazı bilgilerle aşılarla ilgili tereddüt yaratılabiliyor. Bu da aşıdaki rakamları düşürebiliyor. Təbibin icraçı direktoru Vüqar Qurbanov isə ölkəmizdə qrip əleyhinə peyvəndlənmək üçün müraciət edənlərin sayının çox olduğunu bildirib. Səhiyyə Nazirliyi tərəfindən qrip əleyhinə vaksinlər artıq ölkəyə gətirilib və təbib tabeliyində olan tibb müəssisələrində, bunlar poliklinikalar, regionlarda isə xəstəxanalarda vaksinasiya, qripə qarşı vaksinasiya tədbirləri həyata keçirilir. Yeni başlanılıb prosesə, amma müraciət sayı var. Bunun artıq statistik rəqəmlərini artıq bir aydan sonra biz dəqiq şəkildə bildirə bilərik ki, müraciət sayı nə qədər olub və hansı faizlərdə vətəndaşımız vaksinasiya təminatından istifadə edir. Eyni zamanda icraçı direktor ölkədə qızılca əleyhinə aidiyyəti səhiyyə orqanlarının tərəfindən lazımi addımların atıldığını qeyd edib.